Bəzən biz baxırq insanlara görürük kimdənsə nə isə problem var. Deyirik o, o mən dərdimi danış, dərdimdən xəbəri yoxdur onun. Mənnə görə dərtdir, hə? O da gəlir dərdini danışır. Deyirəm ona keşf o sənin dərdin məndə olardı, sən biləsən mən. Başa düşmürük onun dərdi səndə ola bilməz. Allah gör Allah da diyanır bəzi şeyləri qoymur. O nə qədər çəkə bilərsə, o qədər onda yük var. Sən nə qədər çəkə bilərsənsə, o qədər səndə yük var. Sən onun yükün çəkməyə gücün yoxdur. Sən onun da sənin gücün -gü və çəkməyə, yükü çəkməyə gücü yoxdur. Həyat belədir. Ona görə hər kəsən öz yükün çeksin. Bacaraq ki həyatda öhdəmizə, boynumuza lazım olmayan yüklər düşməsin. Lazım olmayan şeylərin dərdin çəkməyək. Bu getdi əldən, hələ getdi də məsəl. Bir nəfər uşağı görür ki, e, bir su qabını götürüb əlində uşaqdır. Bu sındırar onu götürüb qaba əlində gəzir. Nə qədər deyir ona ki, sındırırsan çox diqqətli ondadır. Qoy yerinə sındırırsan, hələ bu əsnadı uşağın əlindən qapsınlar. Yeni gəri kömək edir, narahat olmaz. Kömək edir ona, yığır ki, Əlvi şəkəsə də mən yığaram. Deyir ona bir işi yandı ki, bəs necə oldu? Sən bu qədər ki, təəkküd dünümü. Biz deyəndə durub döyərsən də uşağı dirib məbbu sözdə dedim ki sındırmasın. Da sındı bitti də məsələ. İndi bu sınandan sonra mən bunu döysəm, söysəm, damlasam, qab düzəlmir ki daha tezdə. Da bu məsələ getdi. Hər hansı bir hadisə, bunu da cavanlar qardaş kimi deyirəm sizə. Səmimi qəbul edin. Hər hansı bir hadisə bizim başımıza gələmsə keçib. O da keçdi, getdi. İndi yəni biz bacarmalıyıq ikinci təkrarlanmasın. Allah deyir bizə nə günah eləmisiz də eləmisiz. Da bu oldu. Ömür geri qayıtmir ki deyim sizə ki tezdən qayıdın tezdən yaşayın. Bu oyuncaq olardı. Bu daha getdi. İndi ki gəlmisiniz biz səhv eləmişik. Doğrudan da başa düşmüsünüz ki biz səhv eləmişik. Daha belə olmayacaq. Bəli, mən sizə bağışlayıram. Mən sizə bağışdıram. Necə ki siz başa düşdüz, mən sizə bağışladım. Elə mən sizə görə deyirdim. Daha bu qab sındı. İndi bundan o tərəfə diqqətli olun ki daha əlinizi sındırıb əlinizi kəsməyəsiz. Bundan sonra da yaralanmayacaqsınız. Çünki yaralandı ruhunuz sizə ziyandır. Çətinliklərin qarşısında öhdədarlıq eləyə bilməyəcəksiz, gücünüz çatmayacaq, bacarmayacaqsınız. Həyat sizin üçün şirinlikdən düşəcək, həyatın dadını dada bilməyəcəksiniz. Mən yaratmamışam hə sizə bu çətinliklərin içində əzab, əziyyətin içində yaşayasınız və sonra da əzab, əziyyətlə öləsiniz. Mən bunun üçün yaratmamışam hə sizə. Mən, mən yaratmışam ki, bu həyatın dadını dadasuz. Gör nə qədər nemətlər yaratmışam sizin üçün. Nə qədər faydalı-faydalı nemətlə yaradmışam. Ətrafınız nemətlə doludur. Mən yaradmışam bunları dadasız. Siz bunları qoyumuzu düşmüsüz, lazımsız işlərin dalınca əzab dadırsız ancaq. Niyə əzab dadasız? Niyə sıxıntıların dərdini, acısını dadasız? Niyə siz ancaq elə belə deyə də, dərman ardıcı olasız? Biraz da vitamin ardıcı olun da. Vitamin vaxtında istifadə eləyin ki, daha dərman dadıcı olmayasınız. İstər bədən quruluş fürsün, biologik quruluş fürsün, istər ruhumuz üçün. Biz bu ruhu vitaminlə qidalandırırıq ki, sonra da günaha düşməsində. Vitamin nədir? Gəl biraz məndən söhbət elə, namaz kıl, gəl biraz oruç tut. Biraz da tapşırmışam sənə ana-atava yaxşılıq elə, tapşırmışam sənə evladının qadrını bil, qiymətləndir, istəyinə onu məhəbbət göstər. Tapşırmışam qonşu ilə rahat, yumuşaq keçin cinlən. Əlbəttə, məşəb pazarda alver eliyəndə aldadma. Bacadığın qələ görsən ki, biraz kasıbdır, sənə nələn imkan var, kömək elə. Yığ da ruh üçün buları. Bunlarla ruhunu qidalandır, həyat olsun şirin də. Və salam. Bəzən görürsən birinin hər hansı malını oğurlurlar. El alam xəbər tut ki, bunun malını oğurublar. Çətinliyə nə ehtiyac var bu qədər səs küyə? Tapıldı, tapıldı, tapılmadı. Gecələr səhərəcə yatmır. 5 manat deyə çoxdur. 5 manat itirib 5 gün də yatmur. Fikir <laughs> ver. 5 manatı da tapmadı. 5 gün yuxunu da verdi. Həddən gür kimi yatırdım, şinin gecələri yatırdım da. Bir kişinin borcu olur qonşuya. Yoldaşı, həyat yoldaşı zirlək arvad olur da indi. Həyat yoldaşı gəl görüş yoxdur bu. Həmişəki adam deyil. Nə yata bilir, nə ötürə bilir, nə uzana bilir. Nə o nə olur buna deyir. Nə olbesən. Yeşə, qonşu pul verməyəcədim filan qədər. İndi biraz çoxdur miqdarı, verə bilmirəm. Səhərdə verməliyəm vaxtıdır. Deyir ona ki, narahat olma, mən bu dəqiqə həll edəcəyəm. <laughs> Zirək arvad doğrudur da. Deyir, mən bu dəqiqə həll edəcəyəm, sən narahat olma. Buyu boş rahat yatsa, sən nə işin var? Qonşunun qabısını dəyir. Ter qonşuya ki, o 2 pul verəcəydi ya səhər. Səhər sənə pul borc idi verəcəydi ya. Tapa bilməyib, sabah verməyəcəksən. Ya rəvidinsən rahatlıq oy fransını yənin içində səhər ezən. Sən nə üç sətin yəsam sözü? Bəzi şeylər var ki, belə yox, amma bəzi şeylər var ki, rahat baxmaq lazımdır məsələyə. Oy boş ver rahat yat, həllozə məsələlər. Göy yatmadın, nəyi həll edirsən ki? Səhər ezən yatmamışam falan işin dərdinlə. Nə nə oldu? Onsuz da falan dərdi həll edə bilmədim. Bir də səhər ezən yatmadım. Gecəcə məsəl istirahət edərdin, rahat yatardın. Ümum ki Allah bizə imanı tövsiyə edir və yekunlaşdırır. İmanı tövsiyə edirik. İman sizin işlərinizi tənzimləyir. İman sizin işlərinizi yoluna qoyur. Aramlıq verir sizə. Güya hər hansı bir problemi həll etsən, ondan sonra problem çıxmayacaq. Vallah çıxacaq. Biz dünyamızı dəyişənə qədər mən əmin edirəm sizə ki, ehtiyac yoxdur. Yəni mən əmin edirəm, yaşayırsınız da bu həyatda. Əmin edirəm sizə ki, biz ölə nə qədər problemlər ardıcıl olaraq gələcək. Bizim öhdəmizə düşən vəzifə nədən ibarətdir? Problemləri atdımlamaq lazımdır ki, uğur sevincini əldə edəyək. Hər hansı bir problem üstündən gözəl şəkildə keçmək lazımdır ki, uğur əldə edək. Hər hansı bir oyunda Qurani-Kərim bu ki, dünya oyun və oyuncaqdan ibarətdir. İnnamal hayatu dunya lehvun və leibun. Dünya həyati oyun və oyuncaqdan ibarətdir. Oyunda bir sən varsa, bir hədəf var. Məqsədə çatmaq istəyirsən. Bir də sənə hədəfə çatmaqda mane olan səbəblər var. Elədir? Sən hədəfə nə vaxt çatırsan, mane olan səbəbləri keçə-keçə, onlardan özünü qaçırdıq, qaçırdıq, gedirsən hədəfə çatırsan. Siz təsəvvür elə bir hə, oyundu. Oyundu. Yarış qoyublar anlı. Amma orada eskimi yoxdur. Bir də hə, tək sən qaçırsan. Adı da bunun yarışdır. Yaşı hardan bilinəcək ki, sən uğur qazandın ya qazanmadın? Oyunduda, oyunda biri mane olur sənə. Nə vaxt 7-ci əldə edirsən hər hansı bir oyunda. Ondakı rəqibin var, rəqibin var. Oynayırsan bu oyunu oynan. Rəqib udmaq, istəyir, udmaq istəyirsən, udmaq istəyirsə. Oyunduda bu elədir. Həyat da elə belədir. Bundan ibarət. Oynayırsan bundan. Onun üçün xüsusi fəndlər, xüsusi proqramlar cızır-cızır oynayıb arsan qabağa, onu udursan qələbə sevinç verir sən yoxsa qələbənin nə məndə? Harda qələbə qazanacaqsan? Başqa bir yol yox, bu həyat da bundan ibarətdir. Qurani-Kərim buyurur ki: "Fəstaqıbul xeyrat". Amma deyir burada pis işlərdə yox, yaxşı işlərdə müsabiqəyə girin. Allahın bəndəsiliyi yolunda müsabiqəyə girin. Bu müsabiqə hər ikinizi uğura aparır. Sən demək istəyirsən ki, Allahın ən yaxşı bəndi mən olmaq istəyirəm. Sənin rəqibün də deyir ki, ən yaxşı bəndə mən olmaq istəyirəm. İxlas lazımdır burada, təmiz niyyət lazımdır burada. Nəticə əsasında hər ikisi irəli gedir. Hər ikisiniz irəli gedirsiniz. Hətta birdən bu məğlubdursa, sənin qədər olmasa da nəticələrə yenə nə əldə eləyir. Allaha tərəf getdi, yetmədi. Nəticələrə yenə uğur əldə eləyir.